Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə DTV Aktualdır. DTV Aktual proqramında hər zaman olduğu kimi aktual məsələləri müzakirə edirik. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim etmək istərdim. Öncə söyləyim ki, bu dəfəki mövzumuz da çox aktualdır. Qonağımız isə Sumqayıt Şəhər İcra Hakimiyyəti yanında İctimai Şuranın sədri, həkim, yazıcı, publisist Ümmət Məlim Quliyevdir. Ümmət Məlim, xoş gördük sizi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Təşəkkür edirəm. Mən də sizi salamlayıram. Tamaşaçılarımıza da salamlayıram. Ümmət Məlim, təbii biz aktual məsələ ətrafında sizinlə söhbət edəcəyik. İcazənizlə söhbətimizə başlayaq. Məmnuniyyətlə. Prezident İlham Əliyev Aləm Məcəlləsinə edilən dəyişiklikləri təsdiqləyib. Belə ki, bioloji qohumluğu olan əmi, dayı, xala, bibi uşaqlarının evliliyinə icazə verilməyəcək. Qanun 2025-ci il iyulun 1-dən qüvvəyə minəcək. İstərdim, bax, bu mövzu ətrafında sizinlə söhbət edək. Buyurun, sizi dinləyirik. Könül xanım, bu mən hesab edirəm ki, bu vaxtında verilmiş bir qanundur. Görünən odur ki, yəni dövlətin müdaxiləsi olmadan biz bu məsələləri həll eləyə bilmədik. Yəni, insanların öz şuuruna, öz təfəkkürünə güvənib bu işi biz axıra çatdıra bilmədik. Yəni, bugün də çoxlu qohumlar bir nigahlar var. Biləsiniz ki, təxminən 20%, Azərbaycanda 20% qohum nigahlardır. Təxminən hər il 2000-in üstündədir bu. 2100, 2300, son 5 ilin statistikasıdır. Deməli, bizdə demək lazımdır ki, bu məsələ çox aktualdır. Deməli, ona görə də dövlətin müdaxiləsi, mən hesab edirəm, vaxtındadır və lazım gəlsə müəyyən cəza tədbirləri də mütləq istifadə olunmalıdır. Çünki bu bizim genofondumuza təsir eləyir, bu bizim gələcəyimizə təsir eləyir, bu millətimizin keyfiyyətinə təsir eləyir. Nəzərə alsaq ki, o qohum nigahlardan çoxlu xəstələr olur. O xəstələr elə belə deyil, bütün ailə üçün problemdir, cəmiyyət üçün problemdir. Ailənin xəstə uşaqlar dünyaya gəlir. Bu, çox böyük bir millət üçün, xalq üçün, o ailə üçün, o nəsil üçün böyük problemdir. Mən hesab edirəm ki, və dövlətimizin bu işə qol qoyması çox vaxtında olan bir işdir. Ümmət bəyəm, qeyd elədiniz ki, statistik məlumatda toxundunuz, qeyd elədiniz ki, hər il, belə deyək, demək olar ki, eyni faizdir. Bəli. Nə artım var, nə azalma. 20% ətrafındadır, təxminən. 20% ətrafındadır. Hətta belə bir fikir söylənilir ki, əgər ötən illərdə bu çoxluq təşkil edirdisə, qohum nigahların sayı azalır. Bu barədə biz danışacağıq azalmanın səbəbi, amma öncə istərdim fəsadlardan danışaq. Siz həkimsiz, ictimai xadim, yazıcı, publisist öz yerində. Amma öncə siz həkimsiz. İstərdim bir həkim olaraq qohum nigahlarının törətdiyi fəsadlardan danışaq. Məmnuniyyətlə. Deməli, Könül xanım, bunun bir elmi tərəfi var. Deməli, insanın 46 xromosomu var. 23 cüt xromosomdur. Bu 23-ün atadan alır, 23-ündə anadan. Hər xromosomda da çoxlu genlər var. İnsan anadan olanda onun saçının rəngindən tutmuş, boyuna qədər hamısı o genlərdə yazılır. Ona görə də əgər qohumlar bir-birindən evlənir, bax, burada mən istəyirəm ki, bizim tamaşaçılar məğzi bilsinlər. Səbəb niyə? Hansı səbəbdən xəstə doğulurlar? Deməli, 23-ü atadan alırsa, döl. 23-ün anadan alırsa, onlar eyni olanda, deməli, seçim az olur, seçim imkanı olmur. Tutaq ki, qohum deyilsə, iki genin ayrı-ayrı olduğundan ən yaxşısı seçilə bilir. Amma onlar eyni olanda seçim olmur və eyni olanda xəstə genlər varsa, onların bir-biri ilə qarşılaşmaq ehtimalı çoxalır. Yəni, həm anada o xəstəlik varsa, həm atada xəstəlik varsa, uşaqda mütləq olur. Əgər onlar qohum deyirlərsə, biri xəstə genlər daşıyır, biri sağlam genlər daşıyır. O, genetik olaraq sağlamı seçir. Məsələn, sarışın saçlar var, bir də qara saçlar var da.
qara saçlar o üstün olan, üstün dominant rəngdir. Biləsiniz ki, bir müddətdən sonra dünyada sarışın insanların sayı azalacaq. Çünki qara saçlı genlər onlara üstünlük təşkil edir. Başa düşdünüzmü? Əgər ikisi də qaradırsa, mütləq qara olacaq. Amma biri sarışın, biri qaradırsa, onun sarışın olmaq ehtimalı çoxdur. Ehtimalı da var. Burada da həmçinin xəstəliyi ilə bağlıdır. Dominant genlər, sağlam genlər, əlbəttə döl onu seçəcək. Amma ikisində də xəstədirsə, seçim yoxdur. Ona görə də qan qohumluqlarında qan xəstəlikləri həmçinin fəsadları atır. Bir az öncə siz çox bir maraqlı bir fikir söylədiniz. Dediniz ki, Könül xanım, efirdən öncə bizim söhbətimiz olarkən, dediniz ki, Könül xanım, diqqət edin, biz qan qohumlarına hər zaman özümüzə doğma bilirik ki, bu mənim qan qohumumdur. Amma nəticəyə baxın, onlar evlənərkən qan xəstəlikləri yaranır. Demək, qan qohumları qan xəstəliklərinə yol açırlar. Təbiət, təbiət. Cəmaatın bir yerdə yaşamağını qəbul eləmir. İstəyir, onlar dağılsınlar. Yer kürəsində dağılsınlar. Nə qədər, mən sizə bir fenomen deyəcəm. Məsələn, bir Amerika fenomeni var. Amerika fenomeni. Dünyanın müxtəlif yerlərindən gəldilər insanlar. Müxtəlif irqlər, müxtəlif millətlər və s. Orada bir qazanda evləndilər bir-birinə. Və partlayış oldu. O qədər ağıllı adamlar doğuldular müxtəlif genlərdən. Azərbaycanın da Amerikası Sumqayıtdır. Baxın, Sumqayıtlar niyə ağıllıdırlar, niyə qəşəngdilər? Çünki burada gəldi Cənub zonasından, Masalıdan, Lerikdən, rəngkaranlılar getdi Gədəbəyliyə, Axtafalıya, evləndilər. Kiçik Azərbaycandır Sumqayıt. Sumqayıtda, o həmin, o kiçik Amerika deyirəm mən buna. Çünki seçim çoxaldı, genetik seçim çoxaldı. Bir-biri ilə, baxın, bizim təhsilin uğurları var, dəyə səbəblər var. Niyə Sumqayıt təhsili? Azərbaycanda birinci idi. O səbəblərdən biri odur ki, uşaqlar genetik olaraq daha sağlam olurlar, daha ağıllı olurlar. Çünki onların bir atası, anası müxtəlif genlərin sahibidirlər və uşaq anadan olanda onun seçimi çox olub. Başa düşdünüzmü? Tutaq ki, bir kənddən olanda, onlar bir-biri ilə evlənəndə seçim az olur. Seçim az olanda xəstəlik çox olur. Bilirsiniz, buna qəbilə təfəkkürü deyirlər. Qəbilə təfəkkürüdür ki, yəni bir-biri ilə evlənsinlər, yəqin onun səbəbinə qayadacaq. Bunun iqtisadi səbəbləri var, bir mənəvi səbəbləri var. İqtisadi səbəbləri odur ki, dövlətdə adamlar istəmirlər ki, bunların dövlətləri dağılsınlar. Bəli, səbəblər var. Çünki bəzi ailələr, bir məqama toxunmaq istərdik, belə ki, bəzi ailələr düşünürlər ki, onların fikirləridir bu, söylürlər ki, nənələrimiz, babalarımız da qohumlara gediblər, heç bir problem olmayıb. Əgər bir ailədə problem yoxdursa, bu o demək deyil ki, heç kimdə problem yoxdur. Bəli, bəli. Amma elə ailələr və problemləri var və o problemlər çox dərindir. Amma səslərin çıxartmırlar, söyləmirlər, danışmırlar. Əgər sən danışmırsansa, bu demək deyil ki, o problem yoxdur, o problem var. Bir məqama da toxunmaq istərdim. İstərdim, bax, sizin də fikrinizi bir həkim olaraq öyrənim. Bax, biz söylədik ki, elə ailələr var ki, dünənlə yaşayırlar. Amma biz dünənlə yaşamamalıyıq. Biz 21-ci əsrdə yaşayırıq. Biz bugünlə yaşayıb sabahı düşünməliyik. Yəni, gələcək nəslimizi düşünməliyik. Niyə aramızda, sıramızda olan vətəndaşlar keçmişi özlərinə nümunə gətirirlər? Deməli, Könül xanım, bir statistika deyim sizə. Deməli, əgər qohumlar evlənmirsə, yəni yad adamlar belə deyək, evlənirsə, deməli, uşağın xəstə olma ehtimalı 1%-dir. Əgər qohumlar evlənirsə, uşağın xəstə olmaq ehtimalı 9%-dir. Təsəvvür, fərqi istəyirsiniz də. Deməli, bu iqtisadi səbəbləri dedik də, istəyirlər ki, qırağa getməsinlər, özləri qalsın. Sonra fikirləşirlər ki, niyə bunun qazandığı hansısa yad qıza qismət olmalıdır. Yəni, evlənməyə səbəblərindən var. Demək istəyirəm onu, mütləq deyilməlidir. Sonra bu səbəb var ki, yəni gözümüzün qabağında böyüyü, biz onu tanıyırıq. Sonra o qaynana qaynata məsələsi hesab edir, asan olar. Bu dayısına, əmsinə, bibisinə üzü ağ olmaz. Özümüzdən əlimizdə böyüyü, sabah problem yaşamarıq. Amma bu nə dərəcədə düzgündür? Bu qəbilə təfəkkürüdür. Mən bir şey deyim də, indi bəlkə bizə qulaq asanlar var, o evlənmək istəyən qohumlar var. Deyir, tutaq ki, burada bir arada bir sevgi var. Onun da səbəbi nədir?
O qız evdə qaldığından da ailələr var ki, az görükür cəmiyyətdə. Elə əmisi oğlu, bibisi oğlu, xalası oğlunun ətrafındadır da. Bunlarla ünsiyyətdə olur, bunlar bir-birini daha çox görürlər və təbii ki də bir hisslər də yaranır. Hansısa bir hiss yaranır. Hiss də yaranır. Bu necə olsun? Mən burada bir haşiyə çıxacağım. Məsələn, pravoslavlarda, məsələn, slavyanlarda da çox. Deməli, əmi qızı, xala qızı bacı deyirlər. Bəli. Bacını deyirlər ki, əvvəldən bilsin ki, bu adam öz bacısını evlənə bilməz. Mən hesab edirəm, bu praktikanı bizdə də eləmək lazımdır. O ki, uşaqlar yığışırlar, mən babalara, nənələrə müraciət edirəm. O ki, uşaqlar bir yerə yığışırlar, əmi uşağı, bebi uşağı. Orada demək lazımdır ki, o sənin qardaşındır, sənin bacındır. Uşaq yaşından, körpəlikdən onlara demək lazımdır ki, onların beyinlərini həkk olmalıdır. Bu çox vacibdir ki, bu sənin bacındır, bu sənin qardaşındır. Onları elə böyütmək lazımdır, o təfəkkürlə. O təfəkkürdə olduğundan bir Slaviyanın ağlına gəlməz, bir Rusun, Serbin, Slaviyanın, Ukraynanın ağlına gəlməz ki, öz bacısına evlənsin. Çünki ona bacısı kimi baxır, bunu bacısı kimi qəbul eləyib özü, bu çox vacibdir. Çünki qanundan əlavə mənəviyyatla bağlı olan şeylər var. O, bacısı ilə evlənməmə, necə ki, özündə qəbul eləyir ki, mən bacımla evlənməməliyəm. Elə də əmsi qızım, qardaşı, əmi, bala, elə də indiqbəldir. Başqa millətlərdə də bizim, belə deyək, qohum nigahlarımıza fərqli yanaşırlar. Deyirlər ki, bu necə ola bilər? Yəni, insan bacısı ilə, qardaşı ilə necə evlənə bilər? Qəbul etmirlər, hətta bunu söylüyürlər də, açıq-açıq deyirlər. Bizi vəhşi sayırlar. Bizi deyirlər ki, bu vəhşilikdir, sən bacınla necə evlənirsən? Katoliklərdə, pravoslavlardan da qabaq, 4 şəcərədən sonra evlənə bilərsən. 4 şəcərədən sonra, görün, nə qədər ağlı düşünürlər. Və mən o sevgi məsələsində bir dəvə qayıtmalıyam. Tutaq ki, sən əmin qızını sevirsən, əmin qızın da səni sevir. Bu sevgi keçir də, bu ötəri bir hissdir. Sən necə razılaşacaqsan ki, sənin o anadan olan o xəstə uşağın, sənin sevdiyin o qız ömür boyu onun əziyyətini çəkəcək. Sən niyə onu o problemə salmaq istəyirsən ki, o problemin içində o ana əlində qalsın o uşaq, əlində qalsın xəstəliklə. Babasının da gözdağıdır, nənəsinin də dağı, o ki, məcbur eləyiblər, ha? O babanalar, nənələr ki, gözdağı olacaq ki, uşaq danışmayacaq, uşaq anlaqsız olacaq, uşaq yerimiyəcək. Onu sən qucağıb alacaqsan. Müxtəlif xəstəliklərə düşər ola bilər. Bax, onu sən özü artıq, mən buradan biz müraciət eləməliyik ki, sən əvvəldən özünü problemlərin içinə atırsan və o sevgi ilə bağlı, əmi qızı ilə, xala qızı ilə boşananlar heç digər boşananlardan az deyil, eyni faizdir. Mən burada əmi qızlara, bibi qızlara, xala qızlara deyirəm. O kişilər ki var, oğlanlar evlənəcəklər, onlar gedib təfriqlər evlənəcəklər. Onlar sizi saymayacaqlar. Və qohumlar arasında, siz ki qohumlar arasında evləndiniz ki, münasibətlərinizi düzəldəsiniz, düşmən olacaqsınız, ömürlük düşmən olacaqsınız. Çünki oğlan buna dözməyəcək, gedib evlənəcək, sağlam uşaq sahibi olmaq istəyəcək. Böyük problemlər açılacaq, həll oluna bilməyən problemlər. Bilirsiniz, necə deyilə problemlər var, onu sən həll eləyə bilərsən. Bəli, Hümmət müəllim, bir məqama da toxunmaq istərdim. Belə ki, siz söylədiniz ki, yəni 4 şəcərədən sonra. Katoliklərdir, bəli, bəli. Gəlin, biz unutmayaq ki, düzdür, indi elə ailələr var, deyəcəklər ki, biz evlənmişik və bizim uşaqlarımız sağlam doğulub. Amma gəlin, biz bir məqama da toxunaq ki, əgər sənin uşağın sağlam doğulubsa, bu o demək deyil ki, sənin, belə deyim, nəvən sağlam olacaq. Bəli, çox sağ olun, Könül xanım. Bunu vaxtında dediniz. Çünki o genlər onda daşıyıcı olaraq qalır. Nəvədə çıxa biləcək, nəticədə çıxa biləcək. Bəzən iki insan öz hisslərini, belə deyim, öz hisslərinin qurbanı olur. Eyni zamanda nəslində dünyaya gələcək o uşaqlar ki var, xəstə uşaqlar, bax, o hisslərin əsrinə çevirirlər. Könül xanım, deməli, təəssüf ki, türk qardaş Türkiyədə 7 milyon qohumla evlənmiş insan var. Mənim üçün bir maraqlı bir, sizin üçün də maraqlı olar. Qohumları ilə evlənmiş və xəstə uşaqları olan bu insanlar arasında araşdırma aparıblar, sorğu aparıblar. Onların 99,9% deyib ki, biz bu düz addım atmamışıq, biz özümüzü problemə salmışıq. Bu ağlımız əvvəl olsaydı, o cavan vaxtı olsaydı, biz heç vaxt ərə getməzdik, heç vaxt evlənməzdik. Bu heç vaxt sözünü, bax, bu dövlət öz işini görür də, indi bax, qanun da qəbul edir. Amma mən hesab edirəm ki, babalar, nənələr, analar, atalar
öz uşaqlarını düşünürlərsə, nəsillərini düşünürlərsə, nəsillərini düşünüb maddiyyat əldə eləmək istəyən insanlar var, ha? Siz başa düşürsünüz ki, o mal, mülk sərf olunacaq o xəstələrə. Bəli. O uşaqlara sərf olunacaq. Sonsuzluq da ola bilər. Əlbəttə, çox da çox böyük faizlər var. O varı dövləti siz kimi saxlayacaq? Talasemiyadan tutmuş, hemofiliyadan tutmuş, onurluq xəstəlikləri, qan xəstəlikləri, xərçəng xəstəlikləri. Ona görə də, axı siz bunu görə-görə ki, siz uçuruma gedirsiniz. Niyə gedirsiniz? Sizə deyirik ki, bugün sizə deyirik ki, əzizlərimiz, doğmalarımız, siz uçuruma gedirsiniz, biz sizə o uçurumu göstəririk. Siz uçurumun orada olmağını bilə-bilə niyə fikirləşinirsiniz? Bəlkə mən bu uçurumun üstündən tullana bildim. Bəlkə mən bu uçurumun üstündən... Bəlkələrlə yaşamaq olarmı? Axı, siz niyə lotereya oynamaq istəyirsiniz? Bu lotereya deyil, bu kimisə həyatıdır, bu kimisə taleyidir. Sən o uşağın taleyin niyə körramaq istəyirsən? O da istəyir sağlam uşaq sahibi olsun, onu böyütsün. Mən bir də deyirəm, burada qız tərəflər daha çox əziyyət çəkirlər. Azərbaycanın mentaliteti var. Onu bilməlidirlər ki, uşaq qalacaq o ana ilə. Ana ömür boyu qalacaq o uşaqla, o xəstə uşaqla. İkinci dəfə də ailə qurmaq onun üçün çətin olacaq, çünki xəstə uşaq var. Hər kəs o xəstə uşaqla ananı bir yerdə qəbul etməyəcək. Yəni, bu faktdır. Biz əgər desək ki, yox, bu belə deyil, elədir, hər adam bunu qəbul etmir. Yəni, ona görə də mütləq şəkildə biz nənələr, babalar söylürük. Çünki bəzən yox, çox vaxt olur ki, məhz nənə, baba təklif edirlər ki, mən istəyirəm ki, mənim nəvələrim evlənsin. Bəli, evlənsinlər, bizimkilər olsunlar, bizimkilərdən olsunlar, tanıdığımız olsunlar və s. Buna biləsiniz ki, mən hesab edirəm ki, biz marifçiliyi gücləndirməliyik. İnsanlar arasında bu marifçilik çox vacibdir. Düzü qanun qəbul edilib, çox ölkələrdə də qanun qəbul edilib. Və ümid edirəm ki, bu qanun qəbul edilməsi ilə qəbul edilir. Amma mən bir pessimizmim də var. Yəni, onu deyim ki, məsələn, həddi buluğa çatmamış insanların evlənməyi bizdə əvvəldən qadağadır. Amma üsullar tapırlar, bunun yanından keçirlər. Mən də fikirləşirəm ki, bax, bu qadağanın da yanından keçməyə cəhd edəcəklər. Düz deyil, şadlıq saraylarında qadağa qoyacaqlar, nikah bürolarında qadağa qoyacaqlar. Amma gedəcəklər, kəbin kəsirəcəklər. Kəbinlə yaşayacaqlar. Bizim də sizlə... Amma, burada amma var. Bəli. Dünyaya gələn uşaqların sənədlərində problem olacaq. Çox böyük. Bilirsiniz, bunlar özlərini bir problemə salacaqlar. Biz də yığışmışıq, deyək ki, əzizlərimiz, doğmalarımız. Siz əgər öz nəvələrinizi, balalarınızı sağlam görmək istəyirsinizsə, qohum nikarlardan uzaq olun. Bir də təkrar edəmsə, o sənin bacındır. O bacındır, onun genləri ilə, sənin genlərin çox uzaqlaşmayıblar. Siz görsünüz, qan qohumluğu bu nədir ki, siz bir qandansız. Sən bacınla evlənmirsən, niyə? Həmin səbəbdən əmi qızı ilə də evlənməlisən. Çünki baba ilə nənə eyni adamdır. Onlar, belə deyim, qanları, genləri eyni gen daşıyıcılardır. Və Könül xanım, bunu da deyim. Bizdə deyirlər ki, əmi qızı ilə əmi oğlunun kəbini göydə kəsilib. Yəni, bu Allah tərəfindən bu qəbul edilib, buna bir xeyr dua verib, bu yalandır. Belə bir şey yoxdur. Quranda da belə şey yoxdur. Düzdür, İslam bu haqda heç nə deməsə də, hər halda bugün elm inkişaf edir, təbabət inkişaf edir. Biz görürük, biz bilirik, bunu niyə deməyək, niyə çatdırmayaq? Ona görə də mən sizə minnətdarım ki, bu aktual mövzunu doğrudan da biz bugün çatdırmalıyıq. Hümmət bəyəm, bir məqama da toxunaq. Nikah müqavilələri var, belə deyək ki, qohumlar arasında nikah quranların bir çoxları düşünürlər. Bəyək, bir az öncə söylədiniz ki, yəni evə, ailəyə aid olan mülk qoy kənara getməsin. Yəni, qoy elə bacım qızı gəlsin, qardaşım qızı gəlsin və yaxud bacım oğluna qızımı verim, qoy mülk elə ailənin özündə qalsın. Amma bu düşüncə də yanlış bir fikirdir, yanlış bir düşüncədir. Çünki biz qanunu bir dövlətdə yaşayırıq, hər şey qanunla tənzimlənir. Bundan da əlavə nikah müqaviləsi deyilən bir şey var. Əgər istəmirsənsə, sənə aid olan hər nə varsa kənar olsun, evlənməmişdən qabaq nikah müqaviləsi bağla. Yadla evlən və evlənməmişdən qabaq nikah müqaviləsi bağla. Və hər şeyin də özündə qalacaq. Könül xanım, düz deyirsiniz onu, amma bir şey, Çinlilər deyir ki, Çinlilər, o dediyiniz deyir, dövlət qalsın ha. Çinlilər deyir ki, istənilən dövlətli adamın üçüncü nəsli kasıb olur. Bu qaydadır, ha, bilərsiniz, milyarderdir, bunun uşaqları ərköyün böyüyəcəklər. Bəli. O bir nəsil pulu var, dağıdacaq, o üçüncü nəsil axı kasıb olur. İndi görün bu adam nə deyir, sən mülkümü qorumaq istəyirsən,
sən o mülkünü qorumaqla öz nəslini təhlükəyə atırsan. İstəmirsən sənin nəslin yaxşı olsun, balaların, nəvələrin, nəticələrin, kötücələrin, iticələrin, biticələrin yaxşı olsunlar, sağlam olsunlar. Sən bir mina qoyursan, bir bomba qoyursan o nəslin altında, o uşaqla, o xəstəliklə. Gendə bombalar qoyursan, çıxıb gedirsən. Sən qalmayacaqsan, o mülkün sahibini görməyəcəksən bir nəsildən sonra. Ay baba, ay ata, üç nəsildən sonra sən həmin o bombalar başlayacaq partlamağa. Sənin nəslindən, sənin ki qoydun o bombaları da sən kömək elədin, ha qoydun. Bu nəslin altına sən qoydun. O bombalar mütləq partlayacaq. Hümmət müəllim, çox hörmətli Hümmət Quliyev, çox hörmətli həkimimiz. Biz nə etməliyik? Biz, əlbəttə, bax, dövlət qanun qəbul elədi. Biz maarifçiliyinə məşğul olmalıyıq. Biz bunu, bax, belə verişlər aparmalıyıq. Məktəblərdə aparmalıyıq bu uşaqları. Söhbətlə. Tərbiyə eləməliyik, söhbət eləməliyik. Qorxutmalıyıq, qorxutmalıyıq, bax, danışmalıyıq ki, xüsusən məktəblərdə, uşaqlarda. Hələ uşaqlar bir-birindən, əmi qızı bir yerə yığışanda deyir ki, artıq siz evlənəcəksiniz, ad qoyurlar ki, uşaq da böyür ki, o mənim artıq arvadım olacaq, mən heç nə... Deyilgi olurlar. O qız da, ay sağ olun, qız da heylə. Bu bizim qəbilə təfəkkürüdür bu. Biz bunlardan uzaqlaşmalıyıq. Mütləq şəkildə. Biz mütləq şəkildə uzaqlaşmalıyıq. Bütün dünya uzaqlaşır, sağlamlaşır, şükür Allah, torpaqlarımızı almışıq. Bilirsiniz, Ərdoğan gələndə Azərbaycana nə dedi? Dedi, hər ailədə 5 uşaq olsun. Niyə? Çünki bizim çoxlu ərazilərimiz əmələ gəldi. Biz onları neynəməliyik? Biz onları həzm eləməliyik. Orada inkişaf aparmalıyıq. Kimlərlə? İnsanlarla, o yeni doğulan insanlarla. O insanlar necə olmalıdır? Sağlam olmalıdır. Nəsil artırılmalıdır? Sağlam nəsil. Sağlam nəsil. Azərbaycana sağlam əsgər lazımdır. Yox, sağlam vətəndaş lazımdır. Sağlam vətəndaş lazımdır. Atası da sevinsin, anası da sevinsin, babası da sevinsin. Özdə ki, balaca bir ölkəyik, bir-birimizə necə yad kimi baxa bilərik? Necə qıraq adam kimi baxaraq? Burada Azərbaycanda kimin genlərini götürsən, hamı bir-birinə qohumdur. Dünyada qohumdur, hamı bir-birinə. Bu Azərbaycanda, hər Azərbaycanlıdırsa, bu sənə necə yad ola bilər? Ona görə də hamımız doğmuyuq, hamımız əzizik bir-birimizə, bir-birimizi qoruyaq. Təşəkkür edirəm, Hümmət müəllim. Minnətdaram, çox sağ olun. Bir həkim olaraq sizin fikirləriniz bizim üçün çox maraqlı idi. Düşünürəm, televiziya tamaşaçıları da, bizi izləyənlər də sizin fikirlərinizi eşidib, attığı addımlarda düşüncəli addımlar atacaqlar. İnşallah, inşallah. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, aktual mövzu ətrafında söhbət etdik. Həm söhbətimiz isə Sumqayıt Şəhər İcra Hakimiyyəti yanında İctimai Şuranın sədri, həkim, publisist, yazıcı Hümmət müəllim Quliyev idi. Minnətdaram. Mən isə minnətdaram. Çox sağ olun, xanım. Hörmətli izləyicilərimiz, Dünya Televiziyasına baxırsınız. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.